Əgər sizdə də yedəklənən fayl varsa, buradan silə bilərsiniz. Sistem tətbiqləri yeniləndikcə onların həcmi də artır və telefonda çox yer tutmağa başlayır. Bunlar telefonunuzda yer tutan lazımsız fayllardır. Biri 390, digəri isə 74 MB yer tutur. 1358 dənə səs 47 MB yer tutur. Bunların da hamısını silin geçsin. 3 GB olan şey 1.50 GB-a düşdü. Salam aleykum, texnologiya ustası kanalına xoş gəlmişsiniz. Bu videoda sizlərə Xiaomi telefonunun yaddaşını təmizləməyi göstərəcəm. Bu videonu çəkməkdə məqsədim çox Xiaomi istifadəçisi yaddaşın tez dolmasından, yaddaş problemlərinə görə mənə yazırdı, ona görə bu videonu çəkdim. Hər Xiaomi istifadəçiləri bu ayarları eləməlidir. Videoya keçməzdən əvvəl kanalıma abunə olub videoya like atarsanız çox sevinərəm. Çox uzatmadan videoya keçək. Bizim işimiz bu ekranda olan 4 proqramladır. İlk olaraq ayarlara daxil oluruq və telefon haqqındaya daxil oluruq. Buradan isə depoya klik edirik. Buradan telefonun yaddaş vəziyyətinə baxa bilərsiniz. Xiaomi buranı elə qurub ki, hər formada hissələrə ayrılır. Video, şəkillər, tətbiq və məlumatları kimi hissələrə ayrılır. Burada sistem və digər xaric obrlərinə daxil olub ətraflı baxmaq olur. APK fayllarından falan daxil olub içində olan lazımsız şeyləri silə bilərsiniz. Amma sistem və digərdə olan şeyləri silmək olmur. Sistem bölümündə telefonun sisteminə aid olan fayllar var, digərdə isə telefonun keşf faylları, yəni lazımsız faylları var. İndi isə digərdə olan faylları silməyi sizə göstərəcəm. Buradan çıxırıq və ayarların ana səhifəsinə keçid edirik və axtarış yerinə yedəklə və bərpa et yazırıq. Buradan isə yedəklə və bərpa eti tapıb daxil oluruq. Sağ üstdən ayarlara klik edirik və aşağıdan yedəkləmələri idarəyətə klik edirik. Əgər sizdə də yedəklənən fayl varsa, buradan silə bilərsiniz. Məndə var idi, əvvəlcədən silmişəm deyə burada görünmür. Buradan yenə geri qayıdıb ayarların ana səhifəsinə keçid edirik və ikincidə olan sistem tətbiqləri yeniləyiciyə klik edirik və sağ üstdən ayarlara daxil oluruq. Avtomatik yeniləmələrə klik edib buradan yeniləmə olaraq seçirik. Sistem tətbiqləri yeniləndikcə onların həcmi də artır və telefonda çox yer tutmağa başlayır. Əgər yeniləmə etmək istəsəniz, telefonda proqramdan edə bilərsiniz. Telefona kənardan yüklədiyiniz proqramlarında yeniləməsini bağlamaq olur. Play Store-a daxil oluruq və sağ üstdən profilimizə klik edirik. Buradan isə ayarlara klik edirik və buradan oxlar ilə göstərdiyim yerdən proqram yeniləmələrini də bağlaya bilərsiniz. Bu yeniləmələr də həm yaddaşı doldurur, həm də telefonu yorur. Ayarlar və Play Store-da olan işimiz bitdi. Bunların ikisini də yaddaşdan təmizləyirik. Fayllara daxil oluruq və buradan sağ tərəfə sürüşdürürük. Buradan isə MIUI adlı faylı tapıb daxil oluruq. Buradan isə Galera adlı fayla klik edirik və Cloud-a daxil oluruq. Burada isə işarələdiyim yerə daxil olub gizli faylları göstərə klik edirik. Videoda gördüyünüz kimi sizdə də 2 dənə fayl çıxacaq. Bunlar telefonunuzda yer tutan lazımsız fayllardır. Biri 390, digəri isə 74 MB yer tutur. Bunları mütləq silin burada. Narahat olmayın, bunları silmək telefona heç bir ziyan vurmur. Əksinə telefona xeyir verirsiniz. MIUI faylından çıxırıq və bura diqqətlə baxırıq. Əgər telefonunuzda olmayan proqramın fayli burada da varsa, onları da silirik. Çoxdandır silmədiyimə görə məndə də bir sürü lazımsız fayllar yığılıb bura. Fayllardan çıxırıq və yaddaşdan təmizləyirik. Son olaraq da təhlükəsizlik proqramına daxil oluruq və burada analizlə falan işimiz yoxdur, təmizləyiciyə klik edirik. Təmizləyici də telefonda yığılan keşf faylların falan təmizləyir. Hər gün ən azı bir dəfə bu proqramı işə salın. Telefonu donmadan, isinmədən və yaddaşının dolmasından qoruyur. Burada dərin təmizlikə daxil olub ətraflı baxaraq lazımsız şeyləri silə bilərsiniz. WhatsApp təmizləyiciyə daxil olaraq da WhatsApp-dan gələn şəkilləri, videoları, səsləri falan silə bilərsiniz. Vaxtım olmadığına görə mən də heç bir ayda buranı təmizləmirəm. Çoxlu şəkil, video, səs falan yığılıb. 1358 dənə səs 47 MB yer tutur. Bunların da hamısını silin geçsin. Yalnız səsləri deyil, videoları, şəkilləri, faylları falan da silə bilərsiniz burada. Buradan da tamamən çıxırıq və sürəti artıra klik edirik. Bu da telefona yüklədiyiniz üçüncü tərəf proqramların keşf faylların silir. Bu da yaxşı funksiyadır. 236 MB-lıq zibil təmizlədi. Ayarlara daxil oluruq və elədiklərimizin işə yarayıb yaramadığına baxırıq. 1.72 GB olan şey 1.50 GB-a düşdü. Bonus olaraq da bir şey göstərmək istəyirəm. Yaddaş tənzimləmələrinə klik edirik və buradan kameranı, temaları və qaleriyanı SD kartınız varsa əgər SD karta təyin edə bilərsiniz. Bu yəni o deməkdir ki, məsələn SD kartınız varsa əgər kameradan çəkdiyiniz şəkillər telefon yaddaşına deyil SD kartınıza düşəcək avtomatik olaraq. Mən şəkillə, temalarla falan çox maraqlanmadığıma görə də SD kartı təyin etmirəm. Amma sizə etməyinizi tövsiyə edirəm. Mənim telefonumda elədiyim bu şeylər təsir eləmədi kimi görünür, amma əslində elə deyil.
2 gün bundan əvvəl telefonumun yaddaşımda olduğunu gördüm və bu videoda elədiyim hər şeyi o gündə elədim. Əslində, digər bölümü daha çox dolmuşdu məndə. Ona görə də az təsir elədi kimi görünür. Bir dəstə bir şey açıqlamaq istəyirəm. Mən əvvəllər videolar çəkdiyimdə çox həyəcanlanırdım, səs falan qeyd edə bilmirdim. Amma indi özümdə hiss edirəm ki, rahatca da danışa bilirəm, rahatca səs qeydi falan edə bilirəm. Bunu da sizə elə belə demək istədim ki, yəni siz də biləsiniz. Problem falan olmasa YouTube kanalımız da ilə bu formada davam elətdirəcək. Həftədə 3 dənə videomuz davamlı olaraq gələcək. Telefonumu da düzəltdirim, inşallah TikTokda da yeni bir kanal açacağım. Videomuz bu qədər idi. Mənə dəstək olmaq üçün kanala abunə olun və videoya like atın. Video barədə də suallarınız varsa şərhlər bölümündə gözləyirəm. Gələcək videolarda görüşərik. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.